Hamıya salam, hər vaxtınız xeyir olsun. Bugün qatıqsız, südsüz, asan hazırlanan keks hazırlayıram. Əvvəlcə qaba 2 stəkan un, 1 çay qaşığı qabartma tozu, 3 yemək qaşığı kakao əlavə edib qarışdırıram. Ardından 4 ədəd yumurta, stəkan yarım şəkər tozu, 1 stəkan kofe, 80 qram şokoladla 50 qram yağı bir yerdə əridib, onun içərisinə tökürəm. Ardından 1 paket vanil əlavə edib yaxşıca qarışdırıram. Pişirəcəyim qabın içərisini yaxşıca yağlayıram. Hazırladığım xəmiri qabın içərisinə tökürəm. Üzərini yaxşıca düzəldib, əvvəlcədən 230 dərəcədə qızdırdığım sobada bişməyə qoyuram. Artıq keks hazırdır. İndi isə qəlibdən çıxarıram. Keksi başqa bir qaba yerləşdirirəm. Zövqə görə üzərinə şəkər pudrası əlavə edirəm. Mən soyumasını gözləmədən isti-isti kəsdim, ancaq siz soyandan sonra kəsib nuş eləyə bilərsiniz. Çox asan hazırlanan, qabardıqca qabaran çox dadlı və gözəl keks alınıb. Çox yumuşaq və dadlı keksdir. Hazırlayan hər kəsə nuş olsun deyirəm. Kanalıma abunə olub, videolarımı bəyənib paylaşmağı unutmayın.